ki, Azərbaycan dövlət ümumi təhsil müəssisəsini bitirən gəncin, belə deyək, və yaxud məzunun Azərbaycan dilini başa düşməməsi və yaxud o dildə səlis danışmaması həqiqətən də düşünürəm ki, sistem üçün ayıbdır. Yəni, bunun başqa adı yoxdur. Bu belə olmamalıdır. Çünki bunun belə olmaması üçün ən sadə olaraq küçədə Azərbaycan dilində danışan adamlar var. Yəni, bir adam əgər məktəbi qutaranda Azərbaycan dilində danışmırsa, bunun bir adı var ki, bu laqeydlikdən mürəl gələ bilər və yaxud da, belə deyək, dilə hətta hörmətsizlikdən deyəli mürəl gələ bilər. Çünki başqa cür necə insan 17 yaşına çata bilər və bu dili danışmaya bilər, mən həqiqətən özümə izah edə bilmərəm. Amma burada məktəbin də rolu böyükdür, çünki məktəb həmin uşağa 11 il ərzində dövlət dili fənnindən qiymət yazaraq bir sinifdən öbür sinifə keçirir. Və düşünürəm ki, bu alətdən istifadə etmək lazımdır və Azərbaycan dilinin Azərbaycan vətəndaşları tərəfindən təbii ki, mənimsənilməsinin prioritet elan eləmək özü də belə müəyyən mənada biraz o qədər də normal səslənmir, amma hal-hazırda bunu biz problem kimi tanıyırıqsa, deməli problemi də həll etmək istiqamətində addımlarımızı atmalıyıq.